Mən hələ orta məktəbdə oxuyanda, elə bir 6-cı, 7-ci siniflərdə idim. Həyətdə velosipedçin ceyran figurları kəsirdim, qabaq oxlarına birləşdirmək üçün qəşəng görünürdü. Bunu o vaxtları bacım gördü, dedi ki, sən çıqanka bacarırsan. Mən də o vaxtları bilmirdim ki, çıqanka nə olan şeydir. Dedim ki, çıqanka nədir? O da dedi ki, biz belə bir sənət növü var da. Ondan sonra elə bir atamın iş yerinin yanında belə bir usta vardı, Anatoli adında, Yunan idi. Atam dedi ki, bu ustanı mən tanıyıram da. Mən dəmiş ona deyirdim ki, biz məni apar bu ustanın yanına. Axırda bir gün apardı məni, o ustadan bir il təhsil gördüm onun yanında. Satmaq demək olar ki, çox çətindir. Demək olar, satılmır. Qiymətləri özüm qoyuram. Çünki özüm öz yaradıcılığıma dəyər verə bilirəm. Bu 30 ildə insanlar mənəvi cəhətdən çox geri qaldılar. Yəni, onların imkanı olmadı ki, incəsənətlə maraqlansınlar. Bu incəsənət özü mədəniyyətdir. Ona görə də heç insanlar muzeylərə getmirlər. Yəni, muzeylərdə böyük sərvətlər qalıb, o kimin içindir, insanlar içindir də heç kim muzeyə getmir. Tək-tək incəsənət adamları gedirlər. İlk ildə özümün sərgim olub Balaxanda. Yəni ki, mən lab o dərəcədə demirəm ki, xaricdə olsun mənim sərgim, belə heç vaxt onu elə şeyləri arzulamıram. Yəni elə öz kəndimizdə sərgim olub, bu elə mənim üçün xaricdə olduğu kimi bir şeydir.